əvvəlcə başa düşmək lazımdır ki, bu müşahidəçilər nə etməlidirlər və qoşunları ən azı 2 kilometr geri çəkmək nə deməkdir? Bunu erməni politoloq Suren Sarkisyan deyib. Bu isə düşünürəm ki, istənilən adekvat dövlət üçün qəbul olunmaz olardı, deyə o qeyd edib. Sarkisyan bildirib ki, ümumiyyətlə istənilən dövlətdə istənilən xarici mövcudluq müəyyən mənada problemlidir və xarici mövcudluğun dövlət üçün yalnız müsbət təsirə sahib ola biləcəyi bir mənalı deyil. Erməni politoloq qeyd edib ki, qoşunu geri çəkirsənsə, neytral zona sənin dövlətinin ərazi bütövlüyü hesabına olur.